Memarlıq və İnşaat Universiteti tələbələrinin istehsal təcrübəsindən maksimum yararlanması və gələcəkdə işlə təminatı məqsədilə ölkənin aparıcı istehsalat məsələləri ilə əməkdaşlığı gücləndirəcək. Bu barədə özəl və dövlət məsələlərinin rəhbər heyəti və nümayəndələri ilə universitetdə keçirilən uğurlu tərəfdaşlıq real təcrübə adlı görüşdə məlumat verilib. Azərbaycan Memarlıq və İnşaat Universiteti nəzəri biliklərlə yanaşı praktik biliklərə də xüsusi əhəmiyyət verir. Ölkənin aparıcı dövlət və özəl istehsalat müəssisələri ilə bu məqsədlə aparılan əməkdaşlıq tələbələrə öz potensiallarını üzə çıxarmaqda kömək edəcək, həmçinin peşəkar mütəxəssislərin yetişməsinə töhfə verməklə gələcək karyera imkanlarını genişləndirəcək. Ali təhsil ocağında keçirilən uğurlu tərəfdaşlıq real təcrübə adlı görüşdə mövzu ətrafında müzakirələr aparıldı. Universitetdə qazandıqları o nəzəri biliklərin artıq praktikada görəcəklər, təsdiq edəcəklər, daha dərindən öyrənəcəklər və eyni zamanda onlar həm də o məsələlərdə özlərini də tanıdacaqlar və ola bilər ki, keçən ilin nümunəsi bunu göstərdi, ola bilir ki, həmin məsələ artıq o məzun tələbələrdən seçib bir neçəsini universiteti bitirdikdən sonra, diplom aldıqdan sonra işə dəvət eləyir. Tələbələrin istehsalat məsələlərində geniş təcrübəyə yönəldilməsi şirkətlərin də kadr siyasətində əhəmiyyətli rol oynayır. Söz gedən layihə işə götürənlərə gənc və potensiallı kadrlardan yararlanmaq imkanı verir. İnşaat Universiteti ilə Neft-Qaz Tikinti Tresti arasında 2009-cu ildə anlaşma memorandumu imzalanıb və bugünkü günə kimi davam edir və həmin illər ərzində bugünkü günə kimi minə yaxın tələbə bizim təşkilatda təcrübə keçmişdir. O da bildirildi ki, keçən il 200-dən çox tələbə məhz bu cür təcrübələr zamanı əmək haqqı almaqla yanaşı işlə də təmin olunub. Nurlan Vilayətoğlu, Manaf Əzizli, ARB Xəbər.